Ermənistan silahlı qüvvələrinin bölmələri avqustun 15-ci saat 19:00-dan 19:25-ədək Basarkeçər rayonunun Zərkənd yaşayış məntiqəsində yerləşən mövqelərindən Kəlbəcər rayonunun yuxarı ayrım yaşayış məntiqəsi istiqamətində yerləşən Azərbaycan ordusunun mövqelərini fasilələrlə atıcı silahlardan atışa tutub. Bu barədə Müdafiə Nazirliyindən bildirilib. Bundan əlavə saat 20:37-dən 22:40-ədək Rusiya sülh məramlılarının müvəqqəti yerləşdirildiyi Azərbaycan ərazisindəki qanunsuz erməni silahlı dəstələri Muxtarkənd və Qaybalı yaşayış məntiqələri tərəfindən Şuşa şəhər ətrafında yerləşən bölmələrimizin mövqeləri istiqamətində avtomat və pulemyotlardan istifadə edərək fasilələrlə atəş açıb. Cavab atəşi ilə qarşı tərəf susturulub. Azərbaycan ordusunun şəxsi heyəti arasında itki yoxdur. Əməliyyat şəraiti bölmələrimizin nəzarət altındadır.